Bu görüntülər problemin mart ayında efirə getmiş sujetindəndir. O zaman Xətay rayonunun sakinləri Əliağa Şıxlinski küçəsinin bərbad vəziyyətdə olmasından şikayət edirdilər. Onların problemini işıqlandırandan sonra Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ilə əlaqə saxlayarkən məlum olmuşdu ki, həmin küçənin təmir və yenidən qurma işləri bu il ərzində baş tutacaq. Niyə bu xatırlatmaya ehtiyac duyduq? Çünki artıq haqqında danışdığımız problem arxada qalıb. Belə ki, hazırda Əliağa Şıxlinski küçəsində təmir işləri görülür. Yolun böyük bir hissəsinə artıq yeni asfalt örtüyü çəkilib. İşlər əsasən ən işlək ərazilərdə nəqliyyat vasitələrinin, o cümlədən də sosial obyektlərin yerləşdiyi, müntəzəm sərnişin daşıma ilə məşğul olan avtobusların hərəkət etdiyi ərazilərdə aparılır. Onlardan biri, deməli, Niyapıl dairəsindən Nəsrəddin Tusi və Məhəmməd Adi küçələrinə qədər olan hissədə Əliağa Şıxlinski küçəsidir ki, 1,8 km ərazidə hal-hazırda yenidən qurma işləri aparılır. Artıq 1 km ərazidə işlər yekunlaşmaq üzrədir və növbəti mərhələdə artıq 800 metrlik ərazidə işlərin davam etdirilməsi aparılır. Bu işlər paralel olaraq kommunikasiya xətlərinin çəkilişi ilə məşğul olan qurumlarla birgə həyata keçirilir. Yəni kommunikasiya xətləri çəkiliş işləri yekunlaşma ardıcıllığına uyğun olaraq da ərazidə təmir işlərinin həyata keçirilməsi bizim tərəfimizdən təmin olunur. Anar Nəcəfli Əliağa Şıxlinski küçəsində tam müasir yol infrastrukturunun qurulduğunu da bildirdi. Piyada səkiləri vətəndaşların avtomobil yolunu küçəni keçməsi üçün xüsusi pandus hissələr qurulur. O cümlədən də piyada zolaqları çəkiləcək inşallah layihənin yekununa doğru. Təmir işləri təkcə adı çəkilən küçə ilə yekunlaşmır. Belə ki, Xətai rayonunun Xudu Məmmədov küçəsində də təmir işləri həyata keçirilir. Orada da yəni tam olaraq asfalt beton örtüyün yenilənməsi, yeni piyada səkilərin qurulması istiqamətdə işlər aparılır və qeyd edim ki, Xətai rayonu üzrə bu ilin investisiya proqramına görə digər küçə və yollar da var ki, proqramda nəzərdə tutulan növbəti mərhələlərdə yəni burada işlərin yekunlaşması ardıcılığına uyğun olaraq digər küçə və yollarda da təmir işlərinin həyata keçirilməsi tərəfimizdən təmin olunacaq. Ümumilikdə Xətai rayonunda son 2 ildə 41,5 km yol asfaltlanaraq istifadəyə verilib. Növbəti illərdə də bu istiqamətdə işlərin davam etdiriləcəyi gözlənilir.